Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Sentyabrın 16-sında Ermənistan Silahlı Qüvvələrinə aid pilotsuz uçan aparat Naxçıvan Əlahiddi Ümumi Qoşun Ordusunun müdafiə mövqeyləri üzərində kəşfiyyata cəhd edib. Bu haqda Əlahiddi Ümumi Qoşun Ordunun mətbuat xidməti məlumat yayıb. Məlumata görə hava hücumundan müdafiə bölmələri pilotsuz aparatı aşkar etdikdən sonra xüsusi texniki vasitələrlə yerə indirib zərərsizləşdirilib. Sentyabrın 14-də Naxçıvan Ali Məclisinin sədri Vasif Talıbov və digəri yerli hökumət nümayəndələri son döyüşlərdə həlak olan leytenant Əli Əliyevin cənazəsini qarşılayıb. Havalimandakı qarşılama mərasimində şəhidin ailə üzvləri də iştirak ediblər. Daha sonra cənazə leytenantın doğulduğu Şərur rayon Yengicə kəndinə yola salınıb. O, Şərur rayondakı Şəhidlər xiyabanında dəfn olub. Naxçıvan Muxtar Respublikasının Kəngərli rayon Qıvraq qəsəbəsində doğulmuş digər şəhid kapitan Fərid Möhbal Əliyevin cənazəsi isə Bakıdakı 2-ci Fəxri xiyabanda dəfn edilib. Naxçıvanın məktəbli forması gətirilməsinə qadağa qoyulub. Bazalarda yalnız yerli Zümrüd Tekstil MMC-nin istehsal etdiyi formaların satışına icazə verilib. Bu MMC-nin yerli hakim ailə Talıbovların nəzarətində olduğu bildirilir. Yerli gömrük orqanları Naxçıvanın gətirilən məktəbli formalarını müsadirə, ən yaxşı halda isə onların geri qaytarılmasını tələb edib. Bundan əlavə yerli digər tikiş sexlərinə də məktəbli və tələbə forması tikməyə qadağa qoyulub. Sakinlərin gündəlik Naxçıvana verdiyi məlumata görə bu hal onları seçim imkanında məhrum edir və bahalığa səbəb olur. Naxçıvanda bir dəst məktəbli kostyumunun tikilməsi ölçüsündən asılı olaraq 45-100 manat arasında dəyişir. Naxçıvanda tələbələr də xüsusi forma geyməyə məcbur edilirlər. Bu formaların isə ən ucuzu 140 manata satılır. Naxçıvan şəhər sakini Arzu Məmmədov deyir ki, iki övladını geyimlə təmin etmək üçün ən azı 250 manat ödənməlidir. O bildirib ki, övladlarından biri bu il ali məktəbə qəbul olub, biri isə 10-cu sinifə gedəcək. Aylıq ailə büdcəsi isə cəmi 500 manatdır. Məktəbli və tələbə forması isə həddindən artıq çox bahadır. Demək olar ki, iki övladının tək formasını büdcənin yarısını xərcləməli olacaq. Zümrüd Tikiş MMC-dən isə gündəlik Naxçıvana şikayətçilərin iddialarının əsasız olduğunu bildiriblər. Xatırladaq ki, bu MMC 2007-ci ildə Naxçıvan şəhərində fəaliyyət göstərir. Hazırda tikiş fabriki illik tələbata uyğun olaraq 100 mindən çox tələbə, şagird və müəllim vahid formaları bir o qədər köynək və yüngül ayaqqabı istehsal edir və satır. Bundan əlavə MMC hüquq mühafizə orqanı əməkdaşları, həkimlər və s. üçün vahid geyim formaları hazırlayır. MMC paltarlar üçün xam malı Türkiyədən gətirir. Naxçıvanın az yaşlılardan ibarət gimnastika komandası Bakıda keçirilən festivalda qalib gəlib. Festival Azərbaycan Gimnastika Federasiyasının yenidən qurulmasının 20 illiyinə həsr edilib. 200 nəfərədək gimnastikanın iştirak etdiyi festivalda Naxçıvan Atletika Federasiyasının məşqçisi Humay Qafarova da iştirak edib. 7 az yaşlılardan ibarət olan Naxçıvan komandası Münsiflər tərəfində müvafiq yaş qrupu üzrə birinci yerə layiq görülüblər. Məşqçi Humay Qafarova isə Ayşıq komandası daxilində böyüklər arasında qalib gəlib. Və sonda sabah olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sentyabrın 18-də Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq. Əsasən yağmursuz keçəcək. Havanın temperaturu gecə 20-23, gündüz 25-29, Bakıda gecə 21-23, gündüz 27-29 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civəsini təşkil edəcək, nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonları sabah hava əsasən yağmursuz keçəcək. Gecə və səhər bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 16-20, gündüz 30-35, dağlarda gecə 5-9, gündüz 12-17 dərəcə isti olacaq.
Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.